Azərbaycanda hazırki sərt karantin rejiminin müddəti avqust ayının 5-də başa çatır. Pravda xəbər verir ki, hazırda hər kəsi maraqlandıran sual sərt karantin rejiminin uzadılıb-uzadılmamasıdır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov qazet az açıqlamasında bildirib ki, hələ ki sərt karantin rejiminin uzadılması ilə bağlı rəsmi qərar yoxdur. Qeyd edək ki, yumuşaldılma koronavirusa yolxanların sayının kəskin azalacağı təqdirdə mümkün olacaqdır ki, hazırda yoluxma sayı nisbətən azalıb. Göstəricilər onu deməyə əsas verir ki, Azərbaycanda sərt karantin rejimi yumuşaldıla bilər.